Rabat şəhərində tikilməkdə olan alümin oksidi zavodu yedliliyin nəhəng tikintilərindən biridir. Artıq zavodda küçük turşusu setinin quraşdırılma işləri başa çatdırılmışdır. İnşaatçılar kollektivi Azərbaycanda Sovet hakimiyyəti qurulmasının 40 illiyi gününə dək mexaniki təmir emalatxanasını və daha bir neçə obyekti istifadəyə verəcəkdir. Elektrik qaynaqçılarından Məmməd Səfərov və Anna Zapletina istehsalat qabaqçılarıdırlar. Alümin oksidi zavodunun tikintisi 1963-cü ildə başa çatdırılacaqdır. Kollektiv zavodu vaxtından xeyli əvvəl işə salmağa söz vermişdir. Zavod işə salındıqdan sonra Sumqayıt və Stalingrad alümin zavodlarını xammalla təmin edəcəkdir.